Sərisəfər kolon Vasco da Gama və Ferdinand Magellanı birləşdirən ümumi xüsusiyyətdir. E, demək, cavablara nəzər salaq. Avstraliyada tədqiqat aparıblar. Ümumiyyətlə e, Avstraliyada tədqiqat aparan şəxslər e, Abel Tasman, Janszon və James Cook olmuşdur. Demək ki, bunların heç biri Avstraliyada tədqiqat aparmayıblar. Orta əsrlər dövrünün səyyahçiləridir. Ümid Kristofor Kolumb, Vaskoda Gama, Magellan böyük dövrlər iki coğrafi kəşfələr dövrünün səyyahçiləridir. Yəni bu dövr isə 15-17-ci əsrləri əhatə edib. Demək ki, orta əsrlər dövrünün səyyahçiləri sayılmırlar. Dünya səyyahətidir. Ümid dünya səyyahçilərsə də verilən cavablardasa bir tək Ferdinand Magellan dünya səyyahəti etmiş sayılır və ona görə də bu da doğru cavab deyil. Hindistana dəniz yolu ilə axtarışa çıxmışlar. Bəli, bu üçona keşivlərin əsas məqsədlən biri Hindistana dəniz yolu tapmaq idi və bunu ilk dəfə Kristofor Kolumb, daha sonrasına Vasko Da Gama və daha sonra Magellan etməyə çalışdılar və hər üçünün üçün içində doğru cavab Hindistana dəniz yolunu axtarışa çıxmaları idi. Və yerin son variantda yerin qlobusunu hazırlayırlar yazılıb. Xeyr, heç birini bunlardan yerin qlobusuna hazırlamayıblar. Demək ki, bizim doğru cavabımız Hindistana dəniz yolu axtarışına çıxmışdılar.